Hörmətli kanal izləyicilərimiz, Qobu qəsəbəsində Qobunun girişindən 300 metr məsafədə yol kənarında gördüyünüz kimi 4 sot həyətyan sahə satışa çıxmışdı. 2 mərtəbəli evin himi də olmuş vəziyyətdədir, görürsünüz. Qarşıda qaz, su, işıq xətləri var. Gördüyünüz kimi həyətin qarşısıdır. Qaz xətti var, işıq xətti var, su var. Ətraflı məlumat almaq istəyirsinizsə bizimlə əlaqə saxlayın, kanalımıza abunə olun və bizi izləməkdə davam edin.